oğlu, 42 nöqtə 7%, 23 sayılı Nəsimi Səbayov, Səmədzadə Ziyad Əli Abbasoğlu, bir tərəf 48.4%, 24 sayılı Nizami birinci, Nurullayev Könül Oruc qızı, bir tərəf 47.7%, 25 sayılı Nizami ikinci, Əhmədov Əli Cavadoğlu, YAP 67.3%, 26 sayılı Sabunçu birinci, Mustafa Fazil Gəzənfəroğlu, BQP 50.8%, 27 sayılı Sabunçu ikinci, Əlizadə Arzuxan Baxşəlioğlu. Ata oğlum en hoş. Tebrikler.